Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında Prezidentin xüsusi nümayəndəsi Vahid Hacıyev dövlətimizin başçısına və xanımına otel barədə məlumat verdi. Ağalı oteli Zəngilan şəhər mərkəzindən 20 kilometr məsafədə, Həkəri çayı vasitəsilə yaradılan Süni gölün sahilində yerləşir. 3 mərtəbədən ibarət otelin 2-ci və 3-cü mərtəbələri eyni tipli otaqlardan ibarətdir. Hər mərtəbədə 39 otaq var. Həmçinin otelin hər mərtəbəsində fiziki məhdudiyyətli qonaqlar üçün xüsusi dizayn edilmiş otaqlar da mövcuddur. Qonaqların sağlamlıq və istirahətini təmin etmək məqsədi ilə fitness mərkəzi və xüsusi qonaqların qarşılanması üçün 76 nəfərli restoranı var. İşğaldan azad olunmuş ərazilərimiz tarixi mədəni dəyərləri ilə yanaşı füsunkar təbiətə, yeraltı və yerüstü sərvətlərə, geniş turizm imkanlarına malikdir. Bölgədə müalicəvi turizm, istirahət turizmi, ekoturizm və turizmin digər növlərinin inkişaf etdirilməsi üçün böyük imkanlar var. Bu ərazilərin turizm potensialının səmərəli istifadəsi, regionun rəqabət qabiliyyəti turizm məkanına çevrilməsi üçün geniş tədbirlər həyata keçirilir. Bu baxımdan Füzuli və Zəngilanda tikilən, Laçında tikintisi davam edən beynəlxalq hava limanları azad edilən ərazilərimizin turizm potensialının reallaşmasında, turistlərin cəlb olunmasında mühüm rol oynayacaq. Otelin birinci mərtəbəsində işgüzar görüşlərin keçirilməsi üçün 20 nəfərlik iclas salı və 60 nəfərlik tədbir otağı mövcuddur.
Dövlətimizin başçısına məlumat verildi ki, layihələndirilən ərazi Zəngilan rayonunun inzibati ərazi vahidinə aid olmaqla Zəngilan şəhər mərkəzindən 13,2 kilometr cənub şərq istiqamətində Araz çayının sahilində Respublika əhəmiyyətli Əhməd Bəyli, Horadiz, Mincivan, Ağbənd yolu və Horadiz, Ağbənd dəmir yolu xətti üzərində yerləşir. Baş planda qəsəbənin layihələndirilən ümumi sahəsi 301,51 hektar təşkil edir. 2040-cı ilədək ərazidə 9088 nəfər üçün 630 fərdi yaşayış evi və bir neçə mərtəbəli yaşayış binalarının tikintisi nəzərdə tutulub. Qəsəbə ərazisində inzibati bina, mədəniyyət mərkəzi, kitabxana və çoxfunksiyalı bina, restoran, idman sağlamlıq mərkəzi, otel binası, ailə sağlamlıq mərkəzi, bayraq meydanı, ərzaq və qeyri-ərzaq ticarət obyektləri, məişət xidmət obyektləri, mebel mağazası, mərasim evi, yanğın deposu, baytarlıq xidməti obyekti, bazar kompleksi, emalatxana və satış köşkləri nəzərdə tutulub. Həmçinin qəsəbədə tam orta məktəb, uşaq bağçası, poliklinika, avtovağzal binası, yanacaq doldurma məntəqəsi, anbar və logistika binaları, ağac emalı sexi, mebel sexi və digər istehsalat müəssisələri yaradılacaq. Böyük qayıdışa dair birinci dövlət proqramına müvafiq olaraq, birinci mərhələdə layihələndirilən ərazinin sahəsi 153,4 hektardır və 3146 sakin üçün 628 fərdi yaşayış evi və 92 mənzildən ibarət bir neçə mərtəbəli 4 çox mənzilli yaşayış binasının tikintisi nəzərdə tutulur. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Baba Rzayev dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. İşğaldan azad edilən ərazilərdə yaşıl enerji zonasının yaradılması, rayonların karbonsuz zonaya çevrilməsi ilə bağlı prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Azərenerji Açıq Səhmdar Cəmiyyəti tərəfindən Oxçu çayın Zəngilan rayonunun ərazisindən keçən hissəsində hər birinin gücü 10,5 meqavat olmaqla 4 yerdə ümumi gücü 42 meqavat olan Zəngilan su elektrik stansiyaları qısa vaxt ərzində tikilib. İşğaldan azad edilən ərazilərdə ən böyük silsilə su elektrik stansiyası olan Zəngilan silsiləsindən Cahangirbəyli su elektrik stansiyası 2023-cü ildə Prezident İlham Əliyevin iştirakı ilə istismara verilib. Şayıflı və Zəngilan su elektrik stansiyaları açılışa hazır vəziyyətə gətirilib, Sarıqışlaq su elektrik stansiyasında isə işlər başa çatıb. Araz çayının sol qolu olan Oxçu çay üzərində inşa edilən su elektrik stansiyalarını su ilə təmin etmək üçün dəniz səviyyəsindən 600 metr yüksəklikdə baş su qəbul edici qurğu tikilib. Xüsusi olaraq qeyd edək ki, ekoloji tarazlığın pozulduğu çay məhz Oxçu çaydır. Ümumi uzunluğu 83 kilometr olan və 36 kilometrli hissəsi Ermənistan ərazisindən keçən çaya mütəmadi olaraq Qacaran, Zəngəzur, Mis, Malibden, Qafan Dağ Mədən Kombinatının ağır metal tərkibli mədən tullantıları axıdılır. Bu amillərə görə Oxçu çay üzərində baş su qəbul edicinin yaradılması enerji istehsalından əlavə kənd təsərrüfatı və ekoloji cəhətdən olduqca əhəmiyyətli hadisədir. Belə ki, baş su qəbul edicinin tikilməsi ermənilər tərəfindən sənaye üsulunda çirkləndirilən çay yatağının təmizlənməsinə, flora və
faunanın dirçəlməsinə yardım edəcək. Çünki su qəbul edicinin yaradılması çirkləndirici maddələrin çökməsinə şərait yaratmaqla yanaşı, aşağı axın zonasına qismən təmiz suyun ötürülməsini və çay ekosisteminin özünün bərpasına zəmin yaradır. Su qəbul edicinin yaradılması eyni zamanda daşqınların qarşısının alınması və su itkisinə yol verilməməsi üçün də əhəmiyyətlidir. Hər birinin gücü 10,5 MW olmaqla, ikisinin birgə gücü 21 MW olan Zəngilan və Şayıxlı su elektrik stansiyaları üçün maşın zalları tikilib. Çətin iqlim və sərt relyefli ərazidə yerləşməsinə baxmayaraq, burada böyük həcimli torpaqlama, betonlama və digər işlər həyata keçirilərək sıfırdan yeni su elektrik stansiyaları tikilib. Layihəyə uyğun olaraq ekoloji normalara riayət edilib. Hər iki maşın zalında 2 ədəd olmaqla 4 yaşıl sertifikatlı Avropa istehsalı olan ekoturbinlər və generatorlar quraşdırılıb. Yaşıl enerji zonası konsepsiyasına uyğun olaraq ekoloji cəhətdən təmiz enerji istehsal edəcək Zəngilan və Şayıflı su elektrik stansiyalarında rəqəmsal qaydada məlumatların axını mərkəzə ötürülməklə yanaşı məsafədən idarə edilməsi təmin edilib. Bunun üçün mikroskada sistemi yığılıb 25 km məsafədə yüksək gərginlikli yeni elektrik verilişi xətləri və optik kabel xətti çəkilib. Zəngilan və Şayıflı su elektrik stansiyalarında il ərzində hər birində 30 milyon kilovat saat olmaqla ümumilikdə 60 milyon kilovat saat yaşıl enerji istehsal ediləcək. Daha sonra dövlətimizin başçısına məlumat verildi ki, bu vaxta qədər Azərenerji Açıq Səhmdar Cəmiyyəti tərəfindən Zəngilan rayonunda 30 nəfərədək əsasən yerli sakin daimi işlə təmin edilib. Qeyd edək ki, Qarabağ və Şərqi Zəngəzur regionunda Azərenerji Açıq Səhmdar Cəmiyyəti tərəfindən 2 yeni müəssisə, Qarabağ regional elektrik şəbəkəsi və yaşıl enerji elektrik stansiyası məhdud məsuliyyətli cəmiyyətləri yaradılıb. Zəngilanda yeni məscidin təməli şəhər işğaldan azad edildikdən sonra 2021-ci ilin aprelində Prezident İlham Əliyev tərəfindən qoyulub. Prezidentin köməkçisi Anar Ələkbərov dövlətimizin başçısına və birinci xanıma məlumat verdi ki, məscidin tikintisini Heydər Əliyev fondu Paşa Holding Məhdud Məsuliyyəti Cəmiyyətinin dəstəyi ilə həyata keçirib. Ermənistan 30 illik işğalı dövründə əzəli Azərbaycan torpaqlarında olan bütün dini abidələrimizə qarşı vəhşiliklər törədib. Ermənilər şəhər və rayonlarımızı, oradakı yaşayış və inzibati binaları, bütün infrastrukturu dağıdıb, təbii sərvətlərimizi talan edib, bu ərazilərdəki dini, tarixi mədəniyyət abidələrimizi vandalizm aktlarına məruz qoyub. O cümlədən Zəngilan rayonundakı tarixi, dini, mədəniyyət abidələrimiz erməni təcavüzünün qurbanları sırasındadır. Burada da müqəddəs ocaqlarımız ermənilər tərəfindən dağıdılıb, təhqir edilib. İşğal dövründə Zəngilan şəhərindəki tarixi məsciddən tövlə kimi istifadə olunub. 19-cu əsrdə inşa edilmiş və memarlıq abidəsi kimi inventarlaşdırılan məscid dağıdılıb, ilkin görkəmini 70%-ə qədər itirib. İşğal altında olan ərazilərimiz azad edildikdən sonra Qarabağdakı tarixi, dini və mədəniyyət abidələrin bərpası layihələri çərçivəsində Zəngilan məscidində bərpa tikinti işlərinə başlanılıb. Yerli və xarici ekspertlərdən ibarət işçi qrup məscidin mövcud binasında qiymətləndirmə aparıb və məhv edilmiş tarixi, dini ocağımızın binasının konservasiyasına qərar verilib.
Eyni zamanda bu ərazilərdə yüzlərlə müsəlman qəbristanlığının məhv edildiyi, müsəlman dini ibadət yerlərinin, məscid və türbələrimizin təyinatını dəyişdirilərək saxtalaşdırıldığı, bir çox hallarda isə tövlə kimi istifadə olunaraq orada dinimizdə haram sayılan heyvanların saxlanıldığı aşkar edilib. Avtomobil Yolları Dövlət Agentliyinin sədri Salih Məmmədov dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. Layihə üzrə şəhər daxili yolların ümumi uzunluğu 31 kilometrdir. Layihənin birinci mərhələsində ümumilikdə 17,14 kilometr uzunluğunda yollar salınacaq. Eni 18,34 metr təşkil edəcək bu yollar 2 və 4 hərəkət zolağından ibarət olacaq. Yol boyu velosiped və piyada zolaqları yaradılacaq, yaşıllıqlar salınacaq. Dövlətimizin başçısına Horadiz-Zəngilan avtomobil yolunun əsaslı təmiri işləri barədə də məlumat verildi. Horadiz-Zəngilan avtomobil yolu Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində icra olunan və işğaldan azad edilmiş ərazilərimizin sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq yol infrastrukturu layihələrindən biridir. Hacıqabul, Bəhrəmtəbə, Mincivan, Ermənistan Respublikası ilə dövlət sərhədi avtomobil yolunun Horadiz-Zəngilan hissəsi ötən əsrin 80-ci illərində inşa edilib və 30 illik işğal dövründə tamamilə sıradan çıxarılaraq yararsız vəziyyətə salınıb. Uzunluğu 61 kilometr olan Horadiz-Zəngilan avtomobil yolunun əsaslı təmiri dövlətimizin başçısının müvafiq sərəncamına əsasən həyata keçirilib. Təmir tikinti işləri Hacıqabul, Bəhrəmtəpə, Mincivan, Ermənistan Respublikası ilə dövlət sərhədi avtomobil yolunun Horadiz-Zəngilan hissəsində aparılıb. Prezident İlham Əliyev Zəngilan şəhərinin daxili yol kommunikasiya şəbəkəsinin təməlini qoydu.